Salam əziz dostlar, bugünkü müraciətim həm sizə, həm də əziz bacım Fülya Öztürkədir. Fülya xanım, əziz bacım, sən deyə müraciət edəcəm. Bu bir səmimiyyətdir. Haqqında çəkilən, barəndə çəkilən film, Tahir qardaşımın çəkdiyi film bəzi nankörləri narahat edib. Onlar sənə qarşı çıxışlar ediblər, bilirəm. Heç də onların adları, bu nankörlərin, bu türk düşmənlərinin adları səni çaşdırmasın. Onlar bəzən belə tam taraqlı adlar götürürlər. Bəzilərinin həqiqi, bəzilərində takma yalançı adları var. Baxın, Türkiyədə HDP partiyası və bu HDP partiyası bütün Türkiyədə PKK simpatizanı kimi tanınır. Vaxtı ilə bu partiyanın liderinin adı Ahmet Türk idi. Adamın soyadı Türk, amma PKK simpatizanı idi. Və onu da deyim ki, nə kılıç, nə dəmirər, hətta çiçək deyil, Türk soyadını götürmüşdü. Burada da bu insanlar, sənə qarşı çıxış edən insanlar bəzən belə adları özlərinə təxəllüs olaraq götürürlər ki, maska altında işlərini görə bilsinlər, 5-ci kolon işlərini görə bilsinlər. Nə üçün onlar məhz sənə qarşı cəsarətləniblər? Əslində, onların kini, küdurəti Şuşa bəyannaməsindən sonradır. Azərbaycanın Türkiyə ilə belə yaxınlaşması, artıq bir millət, iki dövlət, bir millət, bir dövlət kimi hərəkət etməsi bu adamları çox narahat edib. Amma danışmağa cəsarətləri yoxdur. Həm dövlət başçımızdan, həm də dövlətimizdən qorxduqlarına görə sənə qarşı cəsarətləniblər. Niyə? Çünki onları burada hami edən Rusiyanın Xarici İşlər Naziri, Dışişlər Bakanı Lavrov Kalantaryan bu yaxınlarda Şuşa bəyannaməsinə etirazını bildirdi, əleyhinə danışdı və bunlar da, buradakılar da, o 5-ci kolonun üzvləri burada cəsarətləndilər və hislərini də sənin üzərinə tökməyə çalışırlar. Öz fikirlərini, acılarını, ağrılarını sənə qarşı etirazla, çirkəb sözlər danışmaqla nümayiş etdiriblər. Amma əmin edirəm ki, əziz bacım, Azərbaycanın dəyərli insanları, basın mənsubları, sənin həmkarların, etdiklərini bilirlər, qədrini bilirlər, səni çox sevirik, sənə çox hörmət edirik. Və onu da deyim ki, bəzi insanlar təbii ki, deyəcəklər bizim öz jurnalist, təbii ki, öz jurnalistlərimiz də var, şəhid olan jurnalistlərimiz var. Azərbaycan jurnalistləri ön cəbhədə böyük fədakarlıqla, igidliklə çalışan jurnalistlərimiz var. Niyə məhz Fülya xanım haqqında film çəkilir? Onu mən söyləyim sizə, müraciət edirəm bizim insanlarımıza, əziz dostlar, baxın, Gəncədə faciə baş verəndə birinci reportajı Fülya Öztürk bütün dünyaya yaydı. O peşəkar bacımız. Həm də Fülya Öztürk CNN Türk kanalının nümayəndəsidir, müxbiridir, könüllü gəlib bizim ən çətin günümüzdə bizə yardıma. Həm Gəncədə, həm də Bərdədə olan bu faciələr vaxtı biz Fülya Öztürk orada görürdük. Bütün dünyaya haqq sözümüzü, həqiqət sözümüzü yayırdı. CNN Türk, ümumiyyətlə CNN kanalı dünyanın xəbərlər, xəbər tirlərinin içində belə birinci kanal sayılır. Və ona görə də Fülya xanımın gördüyü işlər, CNN adından gördüyü işlər, həm də könüllü gəlib gördüyü burada işlər, bu çox böyük önəm daşıyır. Nə tez yadınızdan çıxdı, mən ondan körlü insanlar indi müraciət edirəm. Deyirdiniz ki, biz hamımız deyirik, Azərbaycan İnformasiya blokadasındadır. Bizim haqq sözümüzü dünyaya çatdırmağa imkan vermirlər. Bəs CNN-in müxbirinin, Fülya xanımın burada gördüyü iş azmıdır? Bütün dünyaya CNN vasitəsilə və CNN digər kanalları vasitəsilə Azərbaycanda bizə qarşı olan haqsızlıqları çatdırırdılar və bütün dünyada bildi ki, bizim işimiz həqiqət işidir, haqq işidir. Fülya xanım, sizə uğurlar arzulayıram, sizə hörmətimizi, sevgimizi çatdırıram. Bütün əslində mənlə bir yerdə çalışan jurnalistlərin, basın mənsublarının da sözünü, fikrini öz adımdan sizə və onların adından sizə deyirəm. Sizə uğurlar arzulayıram. Tanrı sizi qorusun. Tanrı bütün türkləri qorusun və bütün türk sevərləri qorusun. Təşəkkürlər. Vətən TV-mizə abunə olun.